Hər vaxtınız xeyir. Həftənin sualında sanatoriya kurort yollayışı ilə təmin olunmuş şəxsin müşayiətçisi yollayışla təmin oluna bilərmi? Sualını seçmişdiniz. Cavabını təqdim edirik. ci dərəcəli əlilliyi olan və ya 18 yaşına dək əlilliyi müəyyən edilmiş şəxsin müşayiətçiyə ehtiyacı varsa və tibb müəssisəsi tərəfindən verilmiş sanatoriya kurort kartasında müşayiətçiyə ehtiyacı vardır sözləri qeyd edilibsə, həmin şəxsi müşahidə edən şəxs də sosial xidmətlər agentliyi tərəfindən yollayışla təmin olunur. Yollayışla təmin olunmaq istəyən Bakı şəhərində yaşayan imtiyazlı şəxslər dost mərkəzlərinə, rayonlarımızda yaşayanlar isə sosial xidmətlər agentliyinin filiallarına müraciət edə bilərlər. Vətəndaşlarımız regional filiallarımızın ünvanı və əlaqə nömrəsini Sosial Qovaz və ya Sıxa Qovaz saytından əldə edə bilərlər.